Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. İstanbulda küçədə oynayan uşaqların gözü qarşısında azərbaycanlı şəxs güllələnib. Milli Azqaynar Info istinadən xəbər verir ki, hadisə ötən gün Türkiyə vaxtı ilə saat 15:45 radələrində Esenyurt Baxtalqazi məhəlləsində baş verib. Əldə edilən məlumata görə, milliyyətçi azərbaycanlı olan şəxs küçədə gedərkən Türkiyə dövlət nömrə nişanlı xoşbəxtlik yazısı olan avtomobil ona yaxınlaşıb. Nəqliyyat vasitəsinin içərisində olan şəxs uşaqların küçədə oynamasına baxmayaraq əlindəki silahla gedən şəxsə atəş açmağa başlayıb. Yaralının ölmədiyini görən cinayətkarlar yenidən atəş açıblar. Cinayətkarın silahının açılmadığını görən yaralı hadisəyə yerindən uzaqlaşmağa çalışır. Həmin şəxsə hücum edənlər hadisə yerindən qaçmağı bacarır. Əraziyə polis və tibb işçiləri cəlb edilib. Yaralı xəstəxanaya yerləşdirilib. Polis cinayətkarın axtarışlarına başlayıb.